Oğurluğun qalmışdı. Onu da elədin bu gedəyə görə Zeynəb. Məndən pul oğurlayıb, aparıb o şərəfsizə gedirsən, hə? Qorx ki, nişanı geri qaytarsınlar. İndi baxarsan. Mən Zeynəbə görə susuram, ana. Amma nə edəmişəmsə, bağışda xahiş edirəm. Bu, Muxtarın iş yeri haradaydı? Cəmal da mənə dedi ki, gedirəm Fatihlə görüşəcəm. Heç nəsə xoşuma gəlmədi o söhbət. Xəyyam, mən sənin yaxşılığın üçün elədim. Ha, rəis, ha, bunlardır, bax, düşənimə ziyan vuranlar.